Bununla da düşmançılıktır. Hedefleri hiç de hakimiyet ve prezident değil. Elə təqdim edirlər ki, güya İlham Əliyev ilə mübarizə aparırlar. Amma hədəf Azərbaycandır, millət və onun maraqlarıdır. Bu adamlar Qarabağdakı uğura, qələbəyə ermənilər qədər kədərlənir, düşmən qədər əsəbləşir, sarsılırlar. Sanki bir mərkəzdən idarə olunurlar. Eyni anda hücuma keçirlər, eyni vaxtda Azərbaycanın maraqlarını hədəf alırlar. Bu fikirləri Yeni Müsavat qəzetinin baş redaktoru Azər Ayxan yazdığı məqalədə bildirib. Yeni Müsavat qəzetinin baş redaktoru daha sonra Türkiyə hərbçiləri məsələsinə toxunub. Türkiyə hərbçilərinin Azərbaycanda fəaliyyət istiqamətində olan xəbərləri əsla tirajlamırlar. Əksinə, bu cür ciddi bir gerçəyin, faktın əhəmiyyətini azaltmaq üçün gecə-gündüz çalışırlar. Türkiyə hərbçilərinin Bakının mərkəzində parad hazırlıqları zamanı yayılan videolarını təqdir edən bir cümlə belə yazmadılar. Bu videolar onlara ağır zərbə idi. Qarabağı ruslara satdılar tezisini məhv edirdi. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın 10 dekabr zəfər paradında iştirakını, orada etdiyi tarixi çıxışını da görməzdən gəldilər. İşlərinə yaramırdı axı. Bu adamlara pis ssenarilər lazımdır. Azərbaycan üçün nə qədər pis olsa, bunlar üçün bir o qədər yaxşı olar. Pislikdən var olan, fəlakətə sevdən, məğlubiyyətdən enerji yığan bir dəstədən başqa nə gözləmək olar? Bu adamların tərcümə halında, şəxsi və siyasi həyatlarında uğur adına bircə fakt yoxdur. Ona görə də Qarabağı işğaldan azad edən, Şuşanı fəth edən bir komandana nifrət etmələri haradasa təbii qəbul edilməlidir. Son günlərdə Türkiyə Silahlı Qüvvələrinin Azərbaycanın ayrı-ayrı aerodomlarına inən hərbi təyyarələri haqqında intensiv məlumatlar yayılır. Azərbaycan xalqının gözlədiyi proses start götürüb. Həmin ağır tonajlı təyyarələr birilərinin ürəyinə inir, üstündən keçir, qəhr olurlar. Onlara görə İlham Əliyev Qarabağı ruslara satıb axı. Bu türklər hardan çıxdı? Gül kimi qaramat pir aparırdılar. Qarabağ işğaldan azad ediləndə dovşuna dönmüşdülər. İlham Əliyevi yaltaqlıq edirdilər. 10 noyabr razılaşması bunları dırnaqarası dirçəltdi. Hələ o vaxt yazırdıq ki, proses Azərbaycanla Türkiyənin xeyrinədir. Bu iki dövlətin nəzarətindədir. Sadəcə rusların Qarabağda sülh məramı rolunda olmaları bizə sərf edir. Xristiyan dünyasını, Ermənistan ictimaiyyətini sakitləşdirmək üçün bundan gözəl plan ola bilməzdi. Yazırdıq ki, Türk Silahlı Qüvvələri Azərbaycana yerləşib, yerləşəcək. 10 dekabr paradı bunun ən ciddi təsdiqi idi. Yazırdıq ki, ölkəmizdə Türkiyənin hərbi bazası yaradılacaq. Bu xain dəsti isə əksini iddia edirdi. Deyirdilər ki, hər şey pisdir. Qarabağı ruslara satdılar. İndi nə deyəcəklər? Yeni Müsavat qəzetinin baş redaktoru Azər Ayxan yazdığı məqalədə onu da bildirir ki, adlarını müxalifətçi, qəzetçi, qeydəçi qoyub vətənə xainlik, millətə düşmənlik etdilər, etməkdədirlər. Ən böyük cavabı isə bunlara elə hədəf aldıqları şəxs, qələbənin baş memarı, prezident İlham Əliyev verir. İlham Əliyev Azərbaycan üçün elə möhtəşəm işlər görür, elə nəhəng layihələr həyata keçirir ki, bu quşbaşlar bunu da anlamırlar ya da anlamaq istəmirlər. Bizə isə nəticə lazımdır. Azərbaycanın güclənməsi lazımdır. Bu xarabalıq bayquşları nə qədər ulasalar da xeyri yoxdur. Onların səsini yaxında baş verəcək daha möhtəşəm qələbələr kəsəcək. İlham Əliyev hədəfləri böyüdür. Qarabağdan sonra millətə daha böyük, daha vacib hədəf göstərir. Zəngəzur, Göyçə, İrəvan deyir prezident. İlham Əliyev hədəfləri böyütdükcə bunlar əksinə məhəllə davasına inirlər. Öz kiçikliklərindən elə qorxurlar ki, Şuşanın azad edilməsini hələ də sindirə bilmirlər. Digər ərazilərimizin işğaldan azad edilməsinə dözmürlər. O ki qaldı Zəngəzurun geri qaytarılması prosesi baş verə. Azərbaycan əsgəri artıq Zəngəzur sərhədlərində dayanıb. Erməni terrorçuların hər dəfə Qarabağda törətdiyi təxribatdan sonra ordumuz daha da irəliləyir, mövqelərini gücləndirir. Ermənilərlə gizli işbirliyi içində olmağı, düşmənlə eyni plan və arqumentləri bölüşməyi, paylaşmağı nə hüquq, nə tarix, nə də millət sizə bağışlayacaq. Tarixdə öz ölkəsini hədəf alan, iqtidara gəlmək üçün düşmənlə ittifaqa girən xainlərin hansı ifşa olunmayıb. Siz də bu pis aqibətdən sığortalanmamısınız. Bir adam göstərin ki, Əli Heydər Qarayevin, Ayna Sultanovanın ünvanına yaxşı söz desin, ruhlarına rəhmət oxusun, deyə Yeni Müsavat qəzetinin baş redaktoru Azər Ayxan yazdığı məqalədə bildirib.